Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dalokatorundan izlənilən atmosfer proseslərinə əsasən 2 avqust saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraiti müşahidə olunur, lakin bəzi yüksək dağlıq və dağətəyi ərazilərdə arabir qısa müddətli zəif yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.